Elə insanlar var ki, ancaq həyatının nakam olmasından, çətinlik və problemlərindən danışır. Yəqin ki, hər biriniz belə adamlarla rastlaşmısınız. Astroloqlar bu xüsusiyyətlərin daha çox təqdim olunan 5 bürcdə olduğunu iddia edirlər. Balıqlar bürcü. Ən sentimental insanlar, əziyyət çəkənlər və yas saxlayanlar balıqlardır. Bunu etməkdə çox bacarıqlıdırlar. Balıqlar giləgüzardan istədiklərini əldə etmək üçün istifadə edirlər. Xərçəng bürcü. Şəxsi həyat bu bürcün nümayəndələri üçün aydın bir ssenari üzrə inkişaf etməsə, depressiyaya düşürlər. Əvvəlcə xərçənglər susacaqlar, lakin ardınca gözyaşı, negativ emosiyalar coşacaq. Tərəzi bürcü. Bir çox tərəzilər qışqırmağa meyillidirlər. Dünyanın ədalətsiz olmasından gileylənirlər. Onlara sadəcə dinləyən dünyanın tərəzi bürcünün saf ruhuna və düşüncələrinə qarşı ədalətsiz olduğu ilə razılaşacaq biri lazımdır. Buğa bürcü. Buğa bürcünün sızıltısını və fəryadını başa düşmək çətindir. Çünki yaxşı hər şeyə sahib olala da gileylənə bilirlər. Xoşbəxtliyi daha çox pulla ölçən insanlardır. Qoç bürcü. Ümumiyyətlə, qoç həyatdan şikayət etməyi sevənlər siyasında olmaya bilərdi. Amma onların oynaqlığı və dinamizminə görə buna vaxt yoxdur. Onların gileylənməyi də sırf tənbəl tısbağa kimi asta insanlara görədir. Deyindikləri və razılaşmadıqları digər nüans insanların fərqli xüsusiyyətlərə sahib olmasıdır.